Dert çeken aşıka canan gelişin dermandı. Dert çeken aşıka canan gelişin dermandı. Sana eşkinde hayalet ediyen nadandı. Məqsədin canını almaqdırsa al kurbandı. Sənə can verməyə can məndə dur ehsan gəl. Allah'a kurban oldu. Ağanı dərk edə bilmir hələ insan oldu. Ağanı dərk edə bilmir hələ insan oldu. Bizi həsrətdə qoyan nafidi Qur'an oldu. Bəs samazsız keçir əldən ələ Qur'an. Haydi! Aşığın qoymaz xılsın bu kədərdən canı. Dön geri qoy başım olsun yolumun qurbanı. Mən çəkən qəm kədərin səndə idi dərmanı. Amma bir dəfə dilim gəlmədi Ruslan. Şair niyə eşq meyxanasından qorxur? Çoxu eşqin bu giriş astanasından qorxur. Mən sevən qız atasından, anasından qorxur. Bir şəkil istədim ondan, dedi Pünhan gəl apar. Bir şəkil istədim ondan, dedi Pünhan gəl apar. Əruzatımı sənə vermək üçün ətək var məndə. Nə biləydim ki, uğursuz gələcək var məndə. Ey gözəl yar, sənə məhsus bir ürək var məndə. Onu sənsizliyə edirər gecə viran. Gəl apar, onu sənsizliyə edirər gecə viran. Gəl apar, kehni sən yar. Dostluyub laf mənə vursun, tədə fərq eyləmir. Ya sən öldün, ya mən öldüm, elə fərq eyləmir. Alim öldü desə dünyanı tamam zülmə. Alim öldü desə dünyanı tamam zülmə. Kim quda razılığın əldə edir, cənnət alır. Tanrıdır halı olan ərkə sənin niyyətinə. Sən qullar verməlisən, Ruslanın ər söhbətinə. Ata var ət verir övladına, atsın itinə. Ata var ətdədə bir dəfə uşaqsın. Ət alır! Sən bu dünyamı qoşa, məhrəmi anda qoşama. Baxma ət parçasısan, sonda olursan daşama. Baxma ət parçasısan, sonda olursan daşama. Əli eşqi ilə yaşa, amma əlisiz yaşama. Çünki məhşərdə əməl dəftərini əzrət alır. Çünki məhşərdə əməl dəftərini əzrət alır. Kim xuda razılığını əldə edir, cənnət alır. Xəlq edən hamı dünyaya getirmiş sakin. Xəlq edən hamını dünyaya getirmiş sakin. Ata sürgündə ikən kimliyi olmur təyin. Ana bətnində olarkən olur insan gəlin. Hər adam formalaşandan sonra cinsiyyət. Hər adam formalaşandan sonra cinsiyyət alır. Gələtə yox deyən heç vaxtı durur yalvarmaz. Elə söz var ki, onun fərqinə heç kəs varmaz. Kərbəla zərbarın heç vaxt əli boş qaytarmaz. Kimə gəl babələ vaizdən edir hazır. Sözüm mən mal kimi vitrində düzüb göstərirəm. Çeşid olduqca genişdür nə qədər forması. Çeşid olduqca genişdür nə qədər forması. Böyük Allah bizə hər gün kömək olsun bəsdi. Gündəlik evdə duz olsun, çörək olsun bəsdi. Böyün alsaqdırsa nə olar, ürək olsun bəsdi. Boyun alsaqdırsa nə olar, ürək olsun bəsdi. Ağzı yer var ki, baxırsan, yekəpər forması. Ağzı yer var ki, baxırsan, yekəpər forması var. Mərdə görüb əvvələ sondan gəlirəm. Bakıya get çataram, çünki rayondan gəlirəm. Bu sənət cəbhədir, hər gün poligondan gəlirəm. Təzə əsgər dutağın keç, təzə tər forması var. Təzə əsgər dutağın keç, təzə tər forması var.
yazmış. Bize düzgünlüğü öğretse peygamber imam, oların boynunu işten deyip biz de davam. O ki dergahı kudadır sayılır âli meqam. Ora kim çatdısa acizliyün ermen bir olur. Bir dua var ki tərəd zikr olur əksər dümədə. İmamın təcili zuhr etməyidir tərcümədə. İmamın təcili zuhr etməyidir tərcümədə. Gözümüz yollara baxmaqla keçir ərcümədə. İntizar əhli üçün müjdə xəbərlə bir olur. İntizar əhli üçün müjdə xəbərlə bir olur. Bir otaq evdirsə bu meyxana bir küncü mənəm. Bir otaq evdirsə bu meyxana bir küncü mənəm. Sədəfindən görünən dürrü mənəm, inci mənəm. Ayə var üç nəfər olsuz yenə dördüncü mənəm. Demək hər yerdədir Allah da bəşərlə bir olur. Demək hər yerdədir Allah da bəşərlə bir olur. Bəzi allarda sevinci çiçəklərlə bir olur. Sağ olun.